Yaxın günlərdə Azərbaycanla İran arasında araç sayının imkanlarından birgə istifadəyə başlanmasının 50 illiyi qeyd olunacaq. Bu barədə Reala Azərbaycanın İrandakı səfiri Bünyad Hüseynov məlumat verdi. Məlum olduğu ki, 1971-ci ildə Naxçıvan Muxtar Respublikası arasında Araz su elektrik stansiyası və bəndi tikilmişdir. Həmin dövrdə Arazın aşağı hissəsində İmişli rayonu ərazisinə düşür. Milmuğan hidroqovşağı tikilmişdir və bundan sonra İran ilə keçmiş hissələr arasında razılığa əsasən Araz çayındakı əlavə 2 milyard kub metr suyun birgə idarə olunması ilə bağlı layihələr işlənmişdir. Bakı Hidrolayihə İnstitutunun işlədiyi layihə əsasında Xudafərin və Qız Qalası hidroqovşağı su elektrik stansiyasının inşası razılaşdırılmışdır. Tikinti işlərinə 1989-cu ildə başlanılmışdır və tikintinin hazırlıq üçün əvvəlcə çayın sağ sahilindən sol sahilinə keçmək üçün körpülər inşa edilmişdir tikintiyə başlamaq üçün və həmin dövrdə körpülərin açılışı həyata keçirilmişdir, amma məlum olduğu kimi həmin ərazilər Ermənistan silahlı qüvvələrindən işğal edilmişdir. Həmin dövrdə Azərbaycan hökumətinin çərçivə sazişi imzalamadan İran verdiyi qərar əsasında İran tərəfi tikintini bir tərəfli qaydada aparmışdır. Və bununla bağlı uzun illər İran ilə Azərbaycan arasında məsləhətləşmələr aparılmışdır və nəhayət ki 2016-cı ildə möhtərəm cənab prezident İlham Əliyevin İrana səfəri çərçivəsində Xudafərin və Qız Qalası hidroqovşaqlarının tikintisinin davam etdirilməsi və onun imkanlarından bərabər istifadə olunmasına dair saziş imzalanmışdır. Səfir İranın Xarici İşlər Naziri Cavad Zərifin Azərbaycan və Ermənistana səfərində şərh etdi. Diplomatın sözlərinə görə, İran tərəfi bölgədəki real vəziyyətdən və Ermənistanın sərhədlərin müəyyən olunması prosesinə mani olmaq cəhdlərindən xəbərdardır. Məlum olduğu kimi, Azərbaycan ilə İran arasında sərhədlərin 132 kilometri Ermənistan tərəfindən işğal olunmuşdu və beynəlxalq sənədlərdə bu ərazi qara ərazi kimi qeydiyyatdan keçirdi. Vətən müharibəsi nəticəsində Azərbaycan İranla sərhədlərini tam bərpa etdi və İran-Azərbaycan sərhədlərində artıq dövlət sərhəd xidmətinin nəzarətinə götürülmüşdür. Bu ərazilərdə həm Xudafərin, həm Qız Qalası su bəndləri vardır. Bununla bağlı tərəflər arasında artıq razılaşmalar tikintinin qaldığı yerdən davam etdirilməsinə bağlı razılıq əldə olunmuşdur. O cümlədən İran İslam Respublikası Ermənistan ilə qonşu ölkə olduğunu və İran tərəfi bunu daim belə bəyan edir ki, İranın 15 ölkə ilə qonşudur. Yalnızlardan yalnız Ermənistan Xristian ölkəsi ilə qonşudur. Ermənistan tərəfinin apardığı bu təbliğat sərhədlərin müəyyən olunmasında səbəb olmuşdu ki, İran Xarici İşlər Naziri Azərbaycana və Ermənistana səfər etsin. Azərbaycana səfəri çərçivəsində möhtərəm cənab prezident İlham Əliyev tərəfindən qəbul olundu. Azərbaycanın mövqeyi və məsələyə yanaşması İran tərəfinə izah olundu. Səfər çərçivəsində İran Xarici İşlər Naziri Azərbaycan prezidentini ölkəmiz və xalqımız üçün əldə etdiyi tarixi qələbə münasibəti ilə təbrik etdi və tarixi qələbəni əldə etmiş bir şəxsiyyət kimi indi regiona sülh gətirəcəyinə ümidvar olduğunu bildirdi. Buradan Ermənistana səfər edən Zərif Ermənistan rəsmiləri ilə görüş həyata keçirdi. Səfrin sözlərinə görə, Azərbaycanın vətən müharibəsindəki qələbəsindən sonra İranla sərhəddə 30 ilə yaxındır nəzarətsiz qalan 132 kilometrlik sərhəd də artıq tam nəzarətdədir.